Bir müddət öncə əməkdar artist Röya Ayxanın rayon toylarına getmirəm ifadəsi sosial media əhli arasında bir mənalı qarşılanmayıb. Big Az Oxu Aza istinadən xəbər verir ki, Röya Naxçıvanda konsert öncəsi MTV kanalına müsahibəsində dediyi sözlərin zarafat olduğunu və rayon toylarına yüksək məbləğə getdiyini etiraf edib. Rayon toyuna gedəndə hamı oturur, əl çalır. Başqa müğənnilərdə isə ortalığa düşüb oynayırlar. Buna görə də yaxşısı budur ki, ora konsertə gedim. Rayon toylarına çox az gedirəm. Getdiyim bölgə əsasən Şəmkirdir. Orada məni çox istəyirlər. Bir də deyirlər ki, qiymət bahadır. Qadan alım, qəşəng qız baha olar da.